Yevlax rayonunun Havarlı kəndində elektrik dirəkləri istismar müddətini başa vurub. Burada 2005-2007-ci illərdə 40-a yaxın evin tikildiyi ərazidə isə elektrik dirəklərini çınar və söy dağacları əvəzleyir. Sayğaclar da ağaclarda qurulub. Problemimiz budur görürsüz də. Hamsı yerə az qalftı deyilsin yerə. Uşaqlar, balaca uşaqlardan qorxuruq. Neçə dəfədən müraciət etmişik, heç kim bir maraqlanana yoxdur. Xətt oradan qırıldı, düşdü aşağı. Özüm əlcəyi keçdim məlumə, əlcəklə çəkdim, işıq yanlı vəziyyətdə bağladım ora, qaldırdım. Havarlı kənd bələdiyyəsindən bildirirlər ki, vəziyyətlə əlaqədar dəfələrlə Azərışığı açıq səhmdar cəmiyyətinə müraciət olunub. Amma hələ də bu çətinlik aradan qaldırılmayıb. Həmin ərazidə bir dinə 103 100 yüz kvallıq transformator gətirilib qoyulub, 9 ailəni təmin edir. 115, 10 20 evə kimi də var ki, bu günkü gündə işıq sistemindən çətinlik çəkir, əziyyət çəkir. Azərışığı açıq səhmdar cəmiyyətinin mərkəzi Aran Regional Enerji Təchizatı və Satış İdarəsindən isə deyilir ki, yeni tikilən evlərə bütün kommunikasiya xətləri əhaliyə torpağı verən qurum tərəfindən çəkilməlidir yeni paylanan torpaqlarda nə əkiləcək yeri, o cümlədən su, elə rabitə, qaz, kanalizasiya və bütün kommunikasiyaların məsuliyyəti Torpaq Paylan Qurumu üzərindədir. Buna baxmayaraq idarədən bildirilir ki, 2015-2025-ci illər planına uyğun olaraq Yevlax rayonunun da elektrik enerjisi ilə təminatı yenilənəcək. Bu çərçivədə nəzərdə tutulan işlərin 35-40 faizi artıq həyata keçirilib. Planına uyğun olaraq bu ilin sonunaadək Havarlı kəndində də dirəklər yenilənəcək, yeni transformator qoyulacaq. Elmir Həsanov, Aqil Məhərrəmov, Elçin Baxşalzadə, Cahid Baxşəliyev, Vüqar Haciyev, Yevlax Mingəçəvir